Xəbər verdiyimiz kimi bir çox icra başçıları haqda şəhid ailələri və qazilərinə qarşı olan hörmətsizliklərin şahidi olmuşuq və efirimizdə işıqlandırmışıq. Son zamanlarda o icra başçılarından biri de Zərdab icra başçısı haqda xoşa gəlməz xəbərlər informasiya vasitələrində yer almaqdadır. Daha bir şikayəti diqqətinizə çatdırırıq. Gördüyünüz bu gedimiz Zərdab rayonu komissarlığından 2-ci Qarabağ döyüşlərində iştirak edilməsi üçün xidmətə çağrılıb. İgid qazimiz vətənlə olan sevgisini ödərkən ayaqlarından ağır yaralanıb. Cənab Prezidentimiz hər çıxışlarında qazilərimizə şəhid ailələrinə layiqli xidmət edilməsi göstərişi verir. Lakin görünür Zərdab icra başçısı və deputatı bu fikirlər onlar üçün önəmli deyil. Salam Azərbaycanımızın dəyərli insanları, dəyərli xalqımız. Gördüyümüz Zərdab rayon sakinidir, qardaşımız vətən müharibəsində iki ayağından yaralanıb, bədənini müxtəlif edənə qəlbə yara salıb. Nə icra başçısı, nə deputatı, rayon deputatı, heç bir kəs bununla maraqlanmır. Canan Prezident, Canan Prezident, bizim qazilərimizə bu cür baxırlar. Sizdən xahiş edirik ki, tədbir görəsiz, Canan Prezident. Belə olmaz, bu cür qazilərimiz həkimə müraciət edirlər, həkim baxmır. Gediblər icra hakimiyyətində, icra hakimiyyətində, icra hakimiyyətində bir xanım deyir ki, yaralanıb da, hamı yaralanıb. Yəni ki, belə laqeydsiz, belə özbaşınalıq olmaz. Yəni ki, bu qardaşımız da vətən üçün, torpağımız üçün. Canan Prezidentin bir dənə əmrindən özü maxid hərbisidir. Onların hansısa xüsusi statusu var. Onların statusu var insanlara xidmət etmək, insanların problemlərini həll etmək, onlara qayğı göstərmək. İnsanları incitməməlidirlər, əksinə qayğı diqqət göstərməlidirlər və kömək etməlidir. Şikayətçi bildirir ki, icra başçısı qəbulunda olublar. Oradan verilən cavab belə olub ki, yaralanıb yaralansın da döyüşə getməyəydi. Nədənsə bu məmurlar unudurlar ki, torpağı uğrunda vuruşaraq şəhid olan, sağlamlığını itirən igidlərimiz olmasaydı, onlar kreslo arxasında oturaraq bu sözləri deməzdilər. Biz də kanal olaraq ümid edirik ki, cənab prezidentimiz tezliklə bu haqda tədbir görəcək. Torpağı bayrağı uğrunda vuruşaraq sağlamlığını itirən qazilərə, onların ailələrinə məmurların necə davranılmalı olduqlarını başa salacaq və onların təyin edildikləri rayonun əhalisinə diqqətsizlik yox, onlar üçün vəzifədə olduqlarını xatırladacaq. Salam Azərbaycanımızın dəyərli insanları, dəyərli xalqımız. Bu gördüyümüz Zərdab rayon sakinidir, qardaşımız vətən müharibəsində iki ayağından yaralanıb, bədənini müxtəlif edənə qəlbə yara salıb. Nə icra başçısı, nə deputatı, rayon deputatı, heç bir kəs bununla maraqlanmır. Canan Prezident, Canan Prezident, bizim qazilərimizə bu cür baxırlar. Sizdən xahiş edirik ki, tədbir görəsiz, Canan Prezident. Belə olmaz, bu cür qazilərimiz həkimə müraciət edirlər, həkim baxmır. Gediblər icra hakimiyyətində, icra hakimiyyətində, icra hakimiyyətində bir xanım deyir ki, yaralanıb da, hamı yaralanıb da. Yəni ki, belə laqeydsiz, belə özbaşınalıq olmaz. Yəni ki, bu qardaşımız da vətən üçün, torpağımız üçün. Cənab Prezidentin bir dənə əmrindən özü maxid hərbiçidir.